Məsciddə cəm olmuş mömin möminatın şəri hacətləri var. Şəri hacətlərin qəbulu, xəstələrin şəfası, müşküllərin həlli üçün bir daha salavat çəkir. Allah, Məhəmməd, Ali, Məhəmməd. Mübarək ayda, mübarək günlər ardıcı bizə əhatə eləyir. İmam Hüseyn əleyhissalamın mövludu, Həzrət Əbəqəzin mövludu və s. əimmənin, zamanə imamının inşallah gəlir Şəban ayının ortası, ənnəsbini Şəban. Xoş günlər, əziz günlər ardıcı olaraq üzərimizə gəlir inşallah. Bu günlərin xeyri, bərəkətli olması üçün bir daha salavat çəkir. Allahumma salli ala Muhammad wa ali Muhammad. Öncə müqəddimə olaraq, yəni İmam Hüseyn əleyhissalamın haqqında qısa bir mülahizə inşallah nəzərinizə çatdıracaq. Ona toxunmazdan öncə Şəban ayı haqqında qısa bir müqəddimə qeyd edəyək. Deməli, Şəban ayı Rəcəb və Ramazan ayının ortasında qərar tutan bir aydır və belə deyək, çox fəzilətli aylardan biridir və o fəziləti üzə çıxarmaq üçün bir neçə nöqtə var ki, ona nəzər salmaq lazımdır. Əvvəlcə, Şəban kəlməsi. Şəban nə deməkdir? Deməli, alimlərin bu kəlmə haqqında belə deyək, dildə və təsdiq olunan, qəbul olunan və olunmayan üç rəydir. Bir rəy budur ki, Şəban kəlməsi şəəbə maddəsindən tutulur. O da haçalanmaq, səfələnmək, yayılmaq mənasındadır. Əsr kök bu mənaya gəlir. Niyə görə bu aya Şəban deyilir? Bəzi alimlərin nəzərinə əsasən buyururlar ki, ərəblər bu ayda su axtarışına çıxırmışlar. Yəni, belə deyək, ərəb yarımadasında su qıtlığına görə su axtarışı hər zaman gündəmdə olan bir məsələ olur. Xüsusən də Şəban ayında ərəb qəbilələri su axtarışı üçün səhralara, müəyyən yerlərə yayılıb səfələnirmişlər. Bu səbəbdən həmin bu ayda bu su axtarışı yayılaraq, insanların hər tərəfə yayılaraq axtarış keçirmələrinə görə bu aya deyilir Şəban. Bəzi alimlər isə deyir, yox. Su axtarışı ilə heç bir adiyyatı yoxdur. Deməli, Şəban ayı hansı aydan sonra gəlir? Rəcəb. Rəcəb ayı da haram aylardan biridir. Haram ayda müharibə eləmək olmaz, qan tökmək olmaz, hətta İslamdan qabaq. Ərəblər də din olmasa da, Allahı qəbul eləməsələr də bəzi qanunlar olub ki, onu batil də olsa, səhv də olsa və ya düz də olsa o xətti keçməyiblər. Məsələn, batil qanunlardan biri nədir? Batil qanunlardan biri odur ki, məsələn, bir qadın zina edir və dünyaya uşaq gətirir. O uşağın atası bəlli olmayan. Ərəb cahiliyyət mühitində belə bir qanun olur. Qiyafə elmindən başı çıxan bir şəxs, yəni üz cüzgiləri və yaxud vücudunda olan cüzgilər. Həmən o əlamətlərdən başı çıxan bir şəxs gəlib uşağa baxıb və o qadının ehtimal olunan belə deyək, həyat yoldaşı ilə uşağın üz cüzgilərin bədən əlamətlərinə baxdıqdan sonra desə ki, bu uşaq filan kəsindir, o yox deyə bilməz. O götürməlidir boynuna,
malın mülkün de onunla bölüşməlidir. Bu uşağın xeyrinə, şərinə də qarışmalı. Bu batildir, səhvdir, günahdır, zinadır. Bunlar hamısı bir tərəf. Amma ərəblər bunu aşıb keçmirdilər. Və yaxud götürülmüş uşaqla öz soyundan əmələ gələn uşaq hökmü eyni idi. Məsələn, ata ölərsə, atanın məsələn 6 dəvəsi qalıbsa, 3-ü götürülmüş uşağın, atası, anası bəlli olmayan uşağın və 3-ü də ki, ata, anası bəlli olan həmən bu mərhumun belə bölgə aparırdılar. Amma İslam dini gələndən sonra dedi, yox, İbn-ül Mütəbənna götürülmüş uşaq sülbdən gələn uşağın hökmündə deyil. Yəni, bölgə zamanı həmən o uşaq dəvənin dırnağını da apara bilməz, götürülmüş. 6 dəvənin 6-sı da bu kişinin öz evladıdır. O, ona lütf edib, hörmət eləsə, nəsə birsə verib. Verməsə də şəriət baxımından onu nədir, kimsə mühakimə eləyə bilməz. Xülasə, bəzi qanunlar var idi ki, o zamanda qırmızı bir xət kimi idi, onu keçmək mümkün deyildi. Və həmən bu qanunlardan da biri İslam dininin etiraz eləmədiyi haram aylarda müharibələrin olmaması. Yəni, İslamda da həmən o aylara hörmət olunub ki, heç bir müharibəyə elə bir imza atılmayıb və cahiliyyət dönəmində də el olub. Deməli, Rəcəb ayı çıxan kimi elə bir belə deyə də qana susanmış qəbilələr neynirmişlər? Başqa qəbilələrə və yaxud karvanlara ümumən müharibə zəminində istəyir, kiçik həcmdə olsun, istəyir, böyük həcmdə olsun, fərq eləməz. Rəcəb ayı çıxan kimi Şəban ayında elə bir ərəblər bu səhraya neynirmişlər? Səfələnib, yayılırmışlar. Həmən o kütləvi yayıntı və xüsusən Rəcəb ayından sonra bu fəallaşma baş verdiyinə görə həmən bu adam bəzi alimlərin nəzərinə əsasən Şəban ayı bu elə bir sənəddən götürülüb və Peyğəmbərlərlə bir zəif sənəd hədis var, üçüncü ehtimal olaraq buyurulur ki, Şəban ayında Allahın rəhməti belə deyə cilalanır, haçalanır, səfələnir. Hamı bu ayda çalışmalıdır ki, Allahın rəhmətini neynəsin, faydalansın və istifadə eləsin. Allah rəhməti parçalandığına görə hissələrə, çox hissələrə bu aya deyilib nə? Şəban. Xülasə, indi hər hansı ehtimal düzdür, səhvdir, bizə o qədər də önəm kəsb eləmir. Əsas odur ki, bu ad kimi İslamdan da qabaq vardır və İslamdan sonra da yaşayır. Salavat zikr eləyir Peyğəmbər və Allahumma salli ala Muhammed və ali Muhammed. Deməli, Şəban ayının fəzilətinə nəzər salsaq, hədislər çoxdur, dəlillər çoxdur, fəqət qısa 3 nöqtəyə toxunaq. Deməli, Şəban ayında Peyğəmbərimiz özü nə deyir? Ramazan ayı kimin aydır? Şəhrullah, Allahın ayı. Şəban ayının haqqında da hədis var ki, Peyğəmbərimiz buyurur ki, mənim ayım. Peyğəmbərin ayı sayılır. Peyğəmbərin ayı, diqqət edin, Peyğəmbər onu özünə neyləyir? Nisbət verir. Özünə nisbət verirsə, burada bir nöqtə var ki, ona diqqət eləmək lazımdır ki, Peyğəmbərin ibadəti bu ayda yerdə qalan aylara nisbətən daha çoxdur. Peyğəmbər Şəban ayında ibadət fəallığı, Peyğəmbərimizin Şəban ayında ibadət fəallığı yerdə qalan aylardan nədir? Fərqli olur. Məsələn, rivayət olunur, Peyğəmbərin evinin içindən Peyğəmbəri görən şəxs nəql edir ki, Peyğəmbəri Şəban ayında qiyam və siyam, oruc və namazını başqa aylarda olduğu kimi görmədik. Yəni, Peyğəmbərimiz Şəban ayında ibadəti, itaəti, xeyratı başqa aylara nisbətən nə imiş? Çox imiş.
Peygamberin bu aya verdiği önem bu ayın neyine delalet edir? Fəzilətli aylardan birinə, biri olmasına delalet edir ki, Peygamber bu ayda ibadet fəallığı göstermiş. Salavat zikrini bir daha. Allahumma salli ala Muhammed ve ali Muhammed. İkinci fəzilət bu ayın belə qeyd olunur alimlərin dilində ki, rəf'ül əmal ilallahi ta'ala. Əməllər Allah dərgahına qaldırılır. Deməli, Peyğəmbərimizdən hədis belədir. Zalikə şəhrun yəxfəlun nas ənhu beynə Rəcəb və Ramazan. Şəban ayı elə bir aydır ki, Rəcəb və Ramazan ayının ortasındadır və cəmaatın çoxu bu aydan qafildir. Qafilin mənası, yəni bu ayın fəzilətindən istifadə etmirlər. Şəban ayına inən vermirlər. Və huvə şəhrun turfa'u fihil əmal. Şəban ayında əməllər Allah dərgahına nə olar? Qaldırılar. İlə Rabbil aləmin. Peyğəmbərimiz buyurur, və uhib. Mən çox istəyirəm, çox sevinəm ki, ən yurfa'a əməli və ənə saim. Mənim əməlim Allah dərgahına qaldırılsın və mən nə halda olum? Oruc halında olum. Və orucun əsas mahiyyəti də ibarətdir səbirdən. Yəni, orucun hansı tərəfini şəxs, məsələn, bir vərək kimi qaldırmaq istəsə, oruc bərabərdir səbir. Orucun hər hissəsi, hər anı nədən ibarətdir? Səbirdən ibarətdir. Qidalanmaq mövzusunda səbir eləyirsən, harama, haramdan üz döndərmək mövzusunda nədir? Səbir eləyirsən. Vacibatın ağırlığına nə edirsən? Səbir eləyirsən. Başqa aylarda rahat yemisən, içmisən, bədəndə heç bir, belə deyə də, qida çatışmamazlığı yoxdur, rahat ibadətində məşğulsan. Amma oruc tutduğun məqamlarda insan bədəni zəifləyir, zəif bədənlə o birisi aylarda elədiyin ibadətdən az eləyirsən ya çox eləyirsən? Çox eləyirsən. Çox eləyirsən. Amma necə olmalıdır? O birisi aylarda çox olmalıdır ki, yeməyin yerində, içməyin yerində, hər şey yerində. Amma o birisi aylarda insan səbir nümayiş elətdirə bilmir kamil qüvvəsi ilə. Amma Ramazan, Rəcəb, Şəban aylarında oruc ola-ola və zəif ola-ola zəif ola-ola o güc qüdrətli olduğu günlərdən daha çox nə edir? İbadətini edir və ləzzətini də alır. Amma bu fəallıq başqa aylarda nədir? Müşahidə olunmur. Və Quranda ayəmiz də var, Allah Teala buyurur, İnnəmə yuvaffə sabirunə əcrəhum bi qeyri hesab. Allah Teala səbr əhlinin əcrini nədir? Bi qeyri hesab. Allah özü bilir nə miqdarda ona əcr bəxş edəcək. Və üçüncü və sonuncu Rəcəb ayının fəziləti, Rəcəb Şəban ayının fəziləti nısf, yəni orta yarı deməkdir, min Şəban, Şəban ayının ortası. Şəban ayının ortası həm bizim Şiyə mədrəsəsində önəmlə qeyd olunur, həm də ki, digər mədrəsələrdə də Şəban ayının yarı günü ortası xüsusilə qeyd olunur. Bizdə fərqlidir, başqalarında da fərqlidir, amma belə deyək də, ittifaq nöqtəsi var. İmam Baqir əleyhissalamdan Nısf min Şəban haqqında, Şəban ayının ortası haqqında sual soruşur. Su ilə İmam-ı Baqir əleyhissalam əm nısf min Şəban. İmam buyurur, və diqqət edin, burada bilmədiyimiz bir məlumat var. Deməli, Ramazan ayı fəzilətli aydır, hər günün özünün xeyri fəziləti var və Ramazan ayında nə var? Qədir gecəsi var.
Həmin o Qədir gecəsi bu hədisdə İmam Baqir əleyhissalam buyurur ki, Peyğəmbərin gecəsidir. O diqqət edin, təzədən təkrar edin. Ramazan ayında bir gecə var, adı Qədir gecəsidir və həmin o Qədir gecəsi də İmam Baqir əleyhissalam Leylətu Nəbiyyir. Peyğəmbərimizin neydi? Gecəsidir. Belə deyək, niyə Peyğəmbərin gecəsidir? Kim onu bir mənə kömək eləyər? Niyə Peyğəmbərə? Quran nazil olur. Quran nazil olur. Sonra əsas yox. Bunu qoyuruq kənara. Necə? Əhliyə saxlamaq. O da qəbul, amma əsas. Ay maşallah. Deməli, tənəzzəlul mələikətü və ruh. Mələikə və ruh. Allah dərgahından həmin gecədə kimin yanına gəlir? Məsum, yəni birinci və ilk nədir? Peyğəmbərimizin hüzuruna yetişiblər. Və bu səbəb, əsas bu səbəb, səbəbdir ki, həmin gecə Peyğəmbərimizin nədir? Gecəsi adlansın. Amma Şəban ayının gecəsi İmam Baqir əleyhissalam buyurur ki, biz Əhl-i Beytin gecəsidir. Yəni, il boyu, iki gecəyə önəm vermək lazımdır. Bir Qədir gecəsinə önəm vermək lazımdır, Peyğəmbər gecəsidir. Bir də Şəban ayının ortasının gecəsi. Niyə? Əhl-i Beytin imam buyurur ki, biz Əhl-i Beytin gecəsidir. Hədisi oxuyalım. İmam Baqir əleyhissalam buyurur ki, Şəban ayının ortasının haqqında hiyə afdal ləyali bə'də leylətil qədr fiyha. Deməli, Qədir gecəsindən sonra fəzilətdə gələn gecə varsa, o da leylət nisb min Şəban. Niyə? İmam buyurur ki, yəmnəhullah əl-ibadə fadla. Allah təala həmən gecədə öz fəzilətini bəndələrinə verir, yəni rəhmətin verir. Və yaxfir ləhum biməni və günahlarını minnət olaraq Allahdan bəndələrinə bağışlayır. İmam buyurur, fəçtəhidu ilallah bil qurba. Deməli, Allaha yaxınlaşmaq qəsdi ilə həmən bu gecədə içtəhid, yəni çalış, çox çalış. Həmən o gecədə. Və müəyyən kəlmələr, müəyyən izahlar fə innəha əl-leylə əlləti cəalə Allah ləna əhlil beyt. Həmən bu gecə Allah bizim üçün qərar verib əhlil beyti. Əhl-i beytin bi izza ma cəalə Allah leylətil qədr li nəbiyyina. Peyğəmbərimiz üçün Qədir gecəsini Allah Taala qərar verib, amma biz Əhl-i Beyt üçünsə Şəban ayının ortasının gecəsi. Deməli, həmən bu indi zamanə imamının həmən gecədə doğulması salavat zikr edir. Allahumma salli ala Muhammad ali Muhammad. Onun xüsusi önəmi var inşallah. Olsa geniş izah olmayacaq. Deməli, Şəban ayının fəziləti haqqında çox danışmaq olar. Birinci fəzilət qeyd elədi ki, Peyğəmbər xüsusən həmən ayda fəallaşırmış. İkinci fəzilətimiz nə oldu? O üçüncü. İmam Hüseynin məlumatı. Əməllər Allah dərgahından olur, qaldırılır. Həmən gecədə Peyğəmbərimiz buyurur ki, əməllər Allah dərgahına qaldırılır. Mən istəyirəm ki, mənim əməllərim Allah dərgahına qalxanda mən necə olum? Oruc olum. Oruc halında istəyirəm əməllərim nə olsun? Allah dərgahına qalxsın. Və üçüncü də qeyd elədi ki, Qədir gecəsində fəzilətdə belə deyək, geri qalan və digər gecələrdə üstün olan gecə olduğuna görə bu ayın fəziləti çox önəmlidir. İndi bu müqəddimədən sonra bu fəzilətli ayda İmam Hüseyn əleyhissalamın dünyaya gəlməsi var.
İmam Hüseyin Aleyhisselam'ın hakkında alimlerimiz, din hadimleri çok danışıblar, izahlar veriblər. Allah elbirlerini hepsi eləsin. Mən bir bildiğimiz hədisə nəzər salmaq istəyirəm. Deməli, hamımız eşitmiş. Peygamberimiz buyurur. İnnel Hüseyinə misbahul huda və səfinətin necəd. İmam Hüseyin Aleyhisselam hidayət çırağıdır və nə gəmisidir? Necəddir. Hamı bilir və heç kim də bu hədisin Peyğəmbərdən sadir olmasında şək şübhə yoxdur. Mən bu hədisdə bir məqamı istəyirəm nəzərimizə çatdıraq, ola bilsin bəzilərimiz üçün təzə bir şeyimiz. Salavat zikr eləyək Peyğəmbərə. Allahümme salli ala Muhammed və ali Muhammed. Bax, diqqət edin. Gəmi təsəvvür edəndə, gəmini biz adətən belə deyilə, sudan xilas olmaq üçün istifadə edirik. Yəni, nəcat. Nəcat yəni xilas olmaq. İmam Hüseyin Aleyhisselam nəcat gəmisidir, yəni xilas gəmisidir. İndi burada bir məntiq var ki, ondan qaçmaq mümkün deyil. Gəmi nə qədər müasir olur olsun, gəmi nə qədər güclü olur olsun, gəmini sahildən idarə eləyən nəsə olmalıdır ya, o nəsiyə nədir? Mayaq, məşəl, nə olur olsun. Gəmi nə qədər böyük olur olsun, gəmi nə qədər güclü olur olsun, sahildən və yaxud sahilə yaxın bir yerdə nəsə bir çıraq olmalıdır ki, o gəmi o çırağın vasitəsilə nə etməlidir? Hələ çatıb, ha, düzgün sahilə yan almaq üçün nəyə ehtiyacı var? Çırağa ehtiyacı var. Deməli, gəmini tam belə xilas gəmisi kimi nədir? Hesab eləmək, dənizin ortasını keçər. Amma sahilə yan alanda o daşlar var, qaya parçaları var, filanlar var. Onu, gəminin özünü xilas eləmək üçün nə lazımdır? Sahildən onu idarə edən bir çıraq. Dənizin ortasını, təlatümü filanı hamısı keçir, amma sahilə çatar da batır. Yəni, nə qədər belə ağır hissəni də keçsə, belə deyək də, mövzunun sonunu keçə bilmir. Ehtiyacı var ki, onu yönətsinlər ki, bu hissə ilə gəlmə, burada məsələn altı dəyər çaydaşlarına, qaya parçalarına, gəmi də batar. İçərisində olan müəyyən canlı və cansız da məhv olub gedir. Deməli, gəmi dedikdə nəcat, xilas olmaq tam nəzərdə tutmaq mümkün deyil. İndi İmam Hüseyin Aleyhisselam nəcat gəmisi. Gəmilərin də hükmü birdir. Gəmi, bu gəmi digər gəmidən yaxşıdır filan. Yox, gəmini nədir? Başqa bir gəminin də başqa bir şeyə nədir? İhtiyacı vardır. Niyə İmam Hüseyin Aleyhisselam belədir? Cavab. Peyğəmbərimiz həmən bu qüsur nöqsanı Əhl-i Beytdən neyniyib götürüb. Deməli, İmam Hüseyin Aleyhisselam özü nədir? Çıraq. Həmən o həm çıraqdır, həm də nədir? Yəni, elə bir gəmidir ki, çırağa ehtiyacı yoxdur. Niyə? Çünki elə özü çıraqdır. Aydın, bax, buna diqqət eləmək lazımdır. Hər bir gəminin düzgün sahilə, səlamət, qədəm basması üçün çırağa ehtiyacı var. Amma İmam Hüseyin Aleyhisselam və Əhl-i Beyt elə bir gəmidirlər ki, onların çırağa ehtiyacı yoxdur. Özləri nədirlər? Həm çıraqdırlar, həm də gəmidirlər. Deməli, ola bilsin şəxs, hidayət rəmzi olsun. Ola bilsin bir şəxs, hidayət rəmzi olsun. Amma nəcat rəmzi ola bilməyəcək. Misal gətirəm. Nəfs-ü zəkiyyə deyilən İmam Zaman ağanın zühur mövzusunda mövzu olur. Salam. Allahümme salli ala Muhammed. Nəfs-i zəkiyyə
hakkında da geniş mevzudur, fakat kısa cümlede. Demeli, iki nefsiz zekiye olacak. Bir nefsiz zekiye vaxtına məhduddur, o baş verdisə zuhur, yani yaxın günlər ərzində həyata keçir, digər isə vaxtına məhdud deyil, amma zuhur əlamətdədir. Deməli, o məhdud olmayan hansıdır? Bir zahril kuf. Deməli, küfənin arxa səmti zəhrində, o da təqribən düşür Nəcəf tərəfə. Orada 70 müminlə birlikdə nəfs-i zəkiyyənin öldürülməsi. Əgər bu hadisə baş verdisə, yəqin bilməliyik ki, zuhur nədir? Çox yaxın. Və ikinci nəfs-i zəkiyyədə İmam Zaman Ağa tərəfindən, Seyid nəslindən olan bir şəxsdir, göndəriləcək Kəbə evinə və orada imamın zuhur etməsi və insanların imama beyət eləməsi və ona itaat eləməsi haqqında çıxış olacaq və onu da məqam-ı İbrahimin arxasında eli qətlə yetirəcəklər. Onun qətlindən sonra dərhal nədir? Zuhur qısa zaman fasiləsində baş verəcək. Bu iki nəfs-i zəkiyyə mövzumuz vardır. İndi bu misalı niyə çəkdim? Nəfs-i zəkiyyə rəmz-ül hidayədir. Həmən bu öldürüləcək, həm o küfədə, həm də Məkkədə öldürüləcək şəxslər rəmz-ül hidayədir, hidayət rəmzidir. Amma nəcat gəmsi deyillər. Yəni, şəxs hidayət rəmzi ola bilər, amma nəcat gəmsi nədir ola bilməz. Əhl-i Beyt Peyğəmbərimizin təsdiqi ilə və izahı ilə həm hidayət gəmsidir, həm də nədirlər? Nicat gəmsi. Hidayət rəmzidirlər, həm də nicat gəmsidirlər. Allaha and verir, bizə cəlalına xatir. Bizləri Əhl-i Beytdən uzaq salmasın. İmam Hüseyn əleyhissalamına xatir bu cəmin və əzizlərimizin şərqi hacətləri vardır. Allah Taala İmam Hüseyn əleyhissalamına xatir bunlara bəxş eləsin. Çətinliklərini asan eləsin. Allah Taala İmam Hüseyn əleyhissalamına xatir vətənimizə əmin-aman qərar versin. Allah Taala İmam Hüseyn əleyhissalamına xatir əskərlərimizi salim, qanim ailələrinə qovuşdursun. Allah Taala İmam Hüseyn əleyhissalamına xatir Məscid əhlinə uzun ömür, can sağlığı bəxş edəsin. Məclislərin təşkil olunmasında xeyr əhlinin əməlləri vardır. Onların da xeyirlərinin, ruzilərinin bol bərəkətli olması üçün və zamanə imamının zuhurunun təcil qəsdi ilə Peyğəmbər və Əhl-i Beytinə salam.